Dostlar, ikinci mövzumuz dil mənimsəmə barədə. Xatırlısınızsa keçən dəfə mən sizə izah etdim ki, dil mənimsənilməsi bəsdirmi, yoxsa biz bunu daha sonralar öyrənərək təkmilləşdirə bilərik? Cavab bəli, mütləq şəkildə öyrənərək təkmilləşdirməli. Yaşı bu necə baş verəcək? Mənimsəmə prosesi adətən məktəbə qədər olur. 6 yaşa qədər. Yəni ki, o vaxt ki, sən oxuya bilmirsən, yaza bilmirsən, hərfləri belə tanımırsan, amma danışırsan. Lakin bu danışıqla biz həyatımızın sonrakı qalan hissəsini yaşaya bilməliyik. Çünki çox primitiv səslənərdik həyatda. Onun üçün də dostlar bizim köməyimizə kitablar çatır. Yəni elə mövzular var ki, biz onu gündəlik həyatımızda danışmırıq. Düzdürmü? Yəni, gündəlik həyatda əslində danışılan mövzular çox limitlidir. Ona görə də gündəlik həyatda bizim istifadə etdiyimiz söz bazası da çox limitlidir. Çoxları deyilir ki, biz gərək ingilis dilində sərbəst danışmaq üçün 5000-dən çox söz bilək. Xeyr, belə deyil. Hətta sən 500.000 səviyyəsində söz bilib, çox rahatlıqla gündəlik səlis ingiliscə danışa bilərsən. Öz dilini yoxla, bir gün ərzində təcrübə edin dostlar, səhərdən axşama qədər. Əgər fürsətiniz və imkanınız varsa, bütün danışdıqlarınızı söz olaraq qeydə alsanız, təxmini hesablamalara görə neçə sözdən istifadə etmiş olacaqsınız bir gün ərzində? Mən sizə deyim, 700 sözü keçməyəcək. 700 söz istifadə edərək özünüzü çox rahat səviyyədə danışa biləcək dilə sahib olursunuz. Yəni, ingilis dilində fərq yoxdur. Lakin daha da bunu təkmilləşdirmək istəyirsinizsə. Çünki adətən, məsələn, kitab dilində danışan insanlara daha çox qulağa yaxşı səslənir. Onun üçün də dostlar, daima mütaliələr edin ingilis dilində. Daima mütaliələr edin. Əgər gələcəkdə sizin hədəfiniz akademik imtahanlara daxil olmaqdırsa, lap gözəl, o zaman bizim qeyd etdiyimiz o mağazalarda satılan akademik kitablarda alıb oxuya bilərsiniz. Lakin heç bir halda ilk öncə dil öyrənilməsi prosesinə o kitablardan başlamayın. Mərhələlər belə olmalıdır dostlar. İlk öncə mənimsəmə, sonra öyrənmə. Amma çox təəssüf olsun ki, bizdə kurslarda ilk öncə öyrənməyə çalışırlar. Sonradan isə mənimsəmə yoxdur. Bu nə deməkdir dostlar? Nə qədər öyrənirsən öyrən, altda həmişə daima boşluq olacaq. Yəni ki, bu da özünü daha çox göstərəcək danışıq bacarığında. Dostlar, üçüncü mövzumuzda mən konkret olaraq bu akademik və qeyri-akademik ingilisdən toxunacağım və o proseslərdə mənimsəmə öyrənmə necə baş verir, o barədə sizə danışacağım. Oğullar.